Hoş gördük hamınızı. Bu gün saz söz axşamı maraqlı bir proqram qurub. Yəni əslində biz bu proqrama doğru həftələr boyu yol gəldik. Müxtəlif bölgələrdən olan yeni nəsil aşıqları dinlədik, onların ifalarını qiymət verdik və bir çox ifaçıların xeyli ümidli və gələcəyə söykənən bir e, sənət yolunda olduğunu gördük. Bu səbəbdən də Təqribən 10-a yaxın gənc ifaçını biz nəzərlə tutmuşuq və zaman-zaman sizlərə təqdim eləyəcəyik. Yenidən onları bir yerə yığacağıq və o təqdimatlar olacaq. Bu gün o təqdimatın ilcini gerçəkləşdirərik və düşünürük ki, sizin də ürəyinizdən olacaq ki, Azərbaycanın müxtəlif bölgələrindən Göyçədən tutmuş Kəlbəzə qədər Qarabağ Azərbaycanə qədər ən müxtəlif yerlərdən açılarımız gəl ifa eləyəcək. Qarşıdakı həftələrdə də digər bölgələri görəcəksiniz. E, görəcəksiniz ki, məsələn, tutum ki, Qazaxdan, Tovuzdan, e, Şirvandan digər bölgələrimizdən seçmə gənc ifaçıları yenidən dəvət eləmişik. Bu gün ilk addım olaraq ilk dəfə bu gəncləri görəcəksiniz. Daha doğrusu, onları görübsiniz məclislərdə bizim tədbirlərimizdə görübsiniz və ümid eləyirəm ki, çox da bəyənibsiniz. Bax, onun biri qarşınızdadır. Elməddin Bayramlı, Hacı Bayramovun nəvəsi, Göyçə aşıqlığının ən gənc yetirmələrindən biridir və ümid eləyirəm ki, gələcəkdə Göyçə aşıqlığına, yəni Qərbi Azərbaycan aşıqlığına böyük bir təkan verəcək aşıq ortaya gələcək. Bu gün məqsədimiz nədən ibarətdir? Elmədin və digər açıqlarımızı görəcəksiniz. Bunlar da çox maraqlı ifaçılar olacaq. Hamısını bir-bir dinləyəcəksiniz. Onların ifasında bir neçə ifa eşidəcəksiniz. Əvvəlcə bir havanı bütöv isteyəcəyik oxusunlar. Daha sonra müxtəlif havalardan bir növ sınaq kimi onlardan müxtəlif havaları isteyəcəyik. Onlar müəyyən hissə göstərəcəklər və sonda bir havanı yenidən tam şəkildə oxuyacaqlar. Beləliklə ilk addımı Elməddinlə başıdırıq. Ustad balabançımız burdadır. Ələkbər Ələkbərli. O həmişə bizim bu cür məqamlarda əsas dirəyimiz olubdu. Belə aşıqların ifası da yəqin onun da ürəyindən olacaq bu gün. Yəni seçmə aşıqlar, gənc aşıqlar dəvət olunublar. Elməddinin ifasında bir vizəcanı eşidək, ondan sonra sorğu sualımız başlayacaq. Buyursun.

Her yolunda zaman canım sürdü, bana sürdü, sanam sürdü, oy kadar kalım, oy kadar kalım. <laughs> çalğa full altıngözüm məhdalvan məlum bu dərslərə salam bu uylasın bala bu uylasın sən də uylasın ay qızan alı qoy qana var olasan e, sən Şəmkirdən gəlirsən, də içərinli bəldə yaşayırsan. Bəli, bəli. Elə Şəmkirli bəlaşığına da oxşuyursan, e, babanın ruhu sənə kömək olsun. Sənin baban da böyük ustada idi. Bu şeiri də çox fərqli oxuyardı. Çox özünə məxsus oxuyardı. Sən də ondan götürübsən. Mən təşəkkür eləyirəm. E, onu deyim ki, e, Şəmkirli Aşık Hüseynlə e, bağlı dastan da var idi. Kişinin içində on da danışıbdı. Hacı Bayramov, Ə, Şəmkir Raşid Hüseynlə Re Reyhan xanım dastanını danışub bütün repertuarını bilirdi. Yəni onu çox diqqətlə elə bir halda ki, Şəmkir ocağındasan, Göyçə aşqlığını Şəmkirdə təmsil eləyirsən, ona da daim diqqət yetirməyin çox yerindədir. Mən istəyirəm bir neçə havadan da göstərəsən. Məsələn, Göyçə aşığısan, bir Göyçə gülü bir ağız göstər imkan varsa. Baş. Buyur. Adalet korkum yok midem sultanım korkum yok sultanında Elməddin var olasan Qurbanınin sözlərini oxudun. Bəli, ustad nəvəssən də ancaq ustadlardan oxuyursan. Mən başdan vaxtım ki ustadların sözlərini oxuyursan. Bu da çox normaldır və yerindədir. İnşallah bu ənənəni dav davam etdirirsən. Sənin baban bir fərqli Osmanlı divanəsi oxuyardı. Özdə alıdan oxuyurdu. Alı sizin sənətçizərarəsinin başında dururdu. Alının şagirdi, olubdu qulu kolunun şagirdi olub Mehdi, bə. Mehdinin şaidir idi də olub Hacı Bayramov. Sənin baban, sən də o xəttə bağlısan. Yəni sən əcərləriniz ora gedib Doğrudur. çıxır. Ustadın yolunla o Osmanlı divanisində oxuya bilərsən. Məşhəl alının sözlərini Blaşdır, babam bə. oxuyurdu. Oxu onu. yanlış dövr